mən Əli. Bizim sınavla bərabər GTA 5 oynayacaq. Həm də türkcə. Əlbəttə türkcə dediyimə görə yalnız bir dəfə belə türkcə oynamayacağam. Yəni oynayacağam əməli başqa. İlk öncə oxu biraz. Açın, gördüyünüz kimi hər şey türkcədə bu mahnını bağlayacağam. Düz mahnı mənə heç lazımdır. Bəh. Mən sizin məzə çox yaxşı düşür. Gördüyünüz kimi bunun türkcəniz eləyirlər. Onu da atacağım. Bu videodan sonra atacağım. Böyük bir ehtimalla. Məncə çox qəşək. Yəni türkcə olması çox qəşəkdir. Əlgələm sizi. Tez keçin bura. Əlgələm mən sizi burada toqlam eləyim. Manqurtlar. Təkir. Qırdım komitəri. Sözüm var. Bağlı qapı nə? İçə baş. Bələ. Bombanı əkilləşdiririk. Yəni, quraşdırıq. 2-1. Patlar. C4-ü patlatdı. Süper. Trevor'ım, mal sana. Harry, getdi. Slovenstay. Mən ilk dəfə küs oynayıram, amma oyunları ilk dəfə qutarmışam. Bu arada ara səhnələrdə daşmayacağım, çox yəni belə səhnələrdə. Ara səhnələrdə seçəcəm. Bu arada çünki ara səhnələrdə maraqlı olur. Heç ara səhnələrini qulaq asmamışam. Ara səhnələrini qulaq asmamışam, deyə 20 dəqiqə seçirsəm mənim videoları. 30 dəqiqə çox uzun yedir, 30 dəqiqə seçə bilmərəm. Amma 20 dəqiqə seçəcəm. Çünki mən mantıq elədiyim proqramı da sizə göstərdim, bəlkə bilirsiniz. Məncə bilməlisiniz, çünki göstərmək olamam da siz üçün. Məli. Ala. İçə baş. Ne edeyim sana o kadar zeyd ola? Siz deyim. Siz de etti. Yazık. O da içe başları tuttu. Geldi. Çıktı da bağımda. Güya kişinin oğlu cüldü sattı. Keç Azərbaycan da olar. Ne bunun Asiyası da bir maraqlı olardı. Ama Türkçe de yer başı sürüyorsa. Türkçe de hər əndir Azərbaycan da kimi doğma olmasa da, yəni onu da yaxşı baxmış. Tezlə, tezlə. Mən ilk dəfə GTA 5-i oynayanda çox kürmə bir şey danışırdan ölmüşdüm burada. Bu arada Zat da var yanında. Salam. Zat orada Clash Royale oynuyor. Orada, o gördü harisinə vurdum öldürdüm. Clash Royale var, oynayacağım. Hər dəfə oynamayacağım, amma əsas belə kontrol oynayacağım kim oynayacağım. Ooo, heys attım, ooo, tören kimi heys attım bizde. Tez, tez, tez. Ala. Sifətlərinin sifətlərini alın. Ooo, o da heysi. Mumu verəmək, orada gördüm, sen sanma. Diyar da gördüm, gördüm. So. Abi ya tabandan da çıkabilirsin. Ne zaman size herhalde tabandan sizin neye veriyorum da. Gördüğünüz belirlerine daha yakışı olur. Spera, spera, spera. Ne? Transformer? Çıx da başıma çıxar. Hala. Bir get. Buralar da ölmüşdü. Ama indi pro oldu ona göre kişi fonu kalmışam. Tövbe tövbe. Bu koysun. So, buranı öldürdü. Bu arada kameranın yansı görmüşsünüz ama şu an kameranın bunu kralı aldım. Bu ne almadı lan kamera kralı? Hediye aldım. So. Yani bunu çok YouTuber çekti. Yani Azerbaycanlı olarak bence.
Mən daha belə yaşımın azalmağına baxmayaraq daha maraqlı seçə bilərəm mən fikirləşdim. Və seçirəm. Həm də avantajım var, GTA 5-dir. GTA 6 olsa PlayStation-dır kızdan. Bu arada altındakı söyüşlər, yəni video başında yazacağım ki, yəni o mənim intro var, onu bir montaj proqramında eləyirəm, yəni hər hansı bir yerdə götürürəm. Özüm də düzəltmişəm, çox sadə bir şeydir. Onun montaj proqramını da sorsanız, Movavi Editor'dan istifadə edirəm, çünki çox belə sadədir yəni, heç proqramist olmaq lazımdır olan üçün. Mən də proqramist olacağım, həvəsim var, proqram var, onun üçün mən də çox sadədir yəni. Onun üçün mən Movavi-də istifadə edirəm. Mən bunların yazıq danışdıqlarına daha sürətli getdim. Onlar pick the train-dir, yəni qatarı tutun, baxın. Nalları da yedilə, bax. 7. Bu arada altındakı söhüşlərdən narahat olursunuzsə, videodan çıxa bilərsiniz. Yəni, burada da hörmətlə yanaşıram. Düz edin. Amma Michael, əslində burada yalan edir. Sniperlə vuranda əslində bu bronzluq var. Ürəyindən vurdu. Ve bununla vurdular. Bunun ürəyinə vurmadılar. Qara ciyərlə vurdular burada deyilsin. Məndən demək? Arxadan da fırsatıcə bu arada. Dönlə çəkmişdim, ama dönlə biraz bizə deyim. Bunu, bu arada, əgər bu dönlə çox şeydir, siz buradan çıxıb gedə bilərsiniz. Yəni, mən hər dəfə belə edirəm. Çox orada danışmağa ehtiyac yoxdur, çox vaxt gedirdim. Şurada mən də uzatmağa çox xoşlanmıram. Buram, burda. Mən komputerim Windows 7 Ultimate-dir, yəni GTA 5-də 1 GB alan istəyir, ancaq tuta bilir, amma mən onu dəngələri açdı orada, yəni yüksəyə çıx eləmişəm, yəni qrafikləri daha yaxşıdır. Yəni komputeri ən yaxşı qaldıra biləcəyi, yəni ən az qısa biləcəyi və ən yaxşı qaldıra biləcəyi. Bəli, oyun çöşdü. Hə, anladım. İnsanı da söhüb yerə batırmaqdansa götürüm batır yerdə insan, söhüdüm batırdığından deyildi səndə. Adam döyüldü, mən əyid heyvan idi. Rockstar Games Presents. Ən çox xoşladığım şirkət. Götürüm bütün oyunlarımı oynamışam, mən gəlirlər. Bir oynamışam, GTA 1 oynamışam, amma çox pis idi. İkindən oynamamışam, 3 oynamışam, San Andreas oynamışam, Vice City oynamışam. Mənim ilk kompüteri alanda, təhsil almışdım kompüteri. Getdim o dəqiqə diskiyonu, get San Andreas aldım. Super kart almışdım burada. Bəli, GTA 5. Ay, ay. Birlikdə GTA 5 dedi. Elə GTA 5 gözümdə soğur ki, elə bütünəm. Buralarına baxacam. Çünki bəzi yerləri mantıqlı yazım başqa. Yürəyəni töhçü də. Hı-hı.
Yapışaq həlif sənə, vaxtımız qutardı. Git. Vaxtın qutardısa, adamlıqdan bir dəqiqədə deyiz, bir dəqiqədə qoymalar, insanın aldı evlisi basıldı. GTA 5 starting. Mən yəni iki dəfə oynadığıma görə mən çox normal yəni. Bir dəfə oynamışdım, iyunda. Bir dəfə də komterimə avantaj atdım, sonra evimə avantaj gəndə çıxı formaq atdım. Yıldırdı komterim. Amma komter yana avantaj edəcəm. Çox güclüdür yəni bu. Amma GTA 4 kimdir, məsələn GTA 4-da girdim ilk öz oyunlarında da. Komter yana Windows 7 olmağına baxmayaraq, yəni çox yaxşıyız da. GTA 4 ciddi yerlərdə donurdu. Bu grafiklər yaxşıdır deyə biraz şeydir. Kasa, çox xəfif kasa var, o verə tutub qaldı. Ay, qırıldı bu. Allah bəyəni hal edir. Yine biraz kastıracağız. Burada Franklin, çoxu bilirsiniz. GTA 5-i bilməyən insan yoxdur məncə. Qızlar saymasa, oğlanın yəni ki 0 yaşdan deməyək də 8 yaşdan 26, 27, 30, hələ 30, 40 qədər yəni bu oyunu bilənlər 80%, 70% var. Dünya üzərində Afrikanı saymasaq 70% insan bilir GTA 5-ə. Çünki Afrikada heç belə şərait olmur çox yerlərdə. Onlar da belə ki, çətin şəraitdə yaşayırlar. Simeon çirli işlərlə. Bəli. Sən də hara eləyəcəm ki? Tapandam yoxdur. Mən ağız istəyirəm.
Ben buradan döner, gene buranın şoklanır o zaman. Aktası biraz şey oldu, kaçtı, çünkü oyunu kaçtı. Buna bilmiyorum da. O yüzden maçta bir sabit, bence maçını bulur. Süper bir maçın var. Allah bizi bunu doğruyor. Ben bunu ne şey modu fiil ettirmiştim özüm oyunumda. O konsül memurdu. He, o diye o kurtardığım yok. Onu 100 faydada save edelim aslında. Çok arkadaşlar. Bunu size kaşık Ben dostlar, bu kadar da sıkılsın. Bu şimdi oyundan bu kadar, yani GTA 5'in birinci bölümünü ben bu kadar seçtim. Orada ya da şefaneye sizi. Animasyon gösterdik diye. Ben. Bu cümle herkese sağ olun dostlar. El takımdan ve önünden bu kadar ekran gördüğünüz videoların birini setin. Gördüğüm setin. Onun için bunu getirdim. Mega Zekku. Ben. Herkese. Bye bye.